Aziz dinleyiciler, limon, limon çok önemlidir. Limon bilirsiniz ki onun turş olmağına bakmayarak biz turş aldığımız kimi o limon kanın durulmasını təmin edir. Onu bilirsin. Kanın laxtalanmasının karşısını alır. İnfarktın karşısını alır. Ne bileyim ben kan təzyiqinin yüksəlməsinin karşısını alır. Limon o kadar güzeldir ki o böyrəklərdə olan daşları əridə bilir. Bu ta oraya gedənə qədər nə olacaqdı? Bu oraya gedənə qədər qələbələşəcək və o turşuların hamısını məhv edəcəkdir. Yəni insanın qocalması, orqanın xəstəliyi onun turşu olmasıdır. Orqanda turşulaşma gelir. Yəni onun qarşısını almaqdır.